Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya prezidentinin qrup yoldaşı olan Bastırıkin 19 yaşlı gəncin öldürülməsində günahkar kimi azərbaycanlıları görüb və qatili azadlığa buraxılması azmış kimi. Hadisə yerində olan iki nəfərin də həbsinə göstəriş verib, Oxu24.com xəbər verir ki, 19 yaşlı azərbaycanlı vəkil Abdullayevi güllələyib öldürən Novosibirsk vilayətinin yol polisi müfəttişi Aleksandr Qusev həbsdən buraxılıb. Bu barədə əmri Rusiya İstintaq Komitəsinin sədri Aleksandr Bastırıkin imzalayıb. Bildirilir ki, polis 19 yaşlı azərbaycanlını həbs edərkən onu istəmədən vurub. Rusiya İstintaq Komitəsində bildiriblər ki, polis məmurlarına qarşı zor tətbiq edən iki şübhəli isə həbs edilib. Aleksandr Qusev polis nəzarətində olacaq.